Dekabrın 24-ü Qarabağ zəfərinin memarı Müzəffər Ali Başkomandan Prezident İlham Əliyevin doğum günüdür. 60 yaşlı Prezident sadəcə xalqının deyil, müharibə dövründə göstərdiyi diplomatik siyasətlə bütün dünyanın hörmətini qazanmış rəhbərə çevrildi. Dünya tarixinə adını Fatihlər sırasında yazdıran İlham Əliyev Qarabağ Fatihinə çevrilərək adını hərbi siyasi tariximizə qızıl hərflərlə həkk etdirdi. Xüsusi siyasi intellektə, geniş dünya görüşünə, bir neçə dünya dillərinə dərindən bələd olan Ali Başkomandan tarixi ədaləti 44 günlük vətən müharibəsi dövründə həm dəmir yumruqla masada, həm də dərin siyasi diplomatiyası ilə beynəlxalq arenada bərpa etdi. Zəfərə gedən yola illər öncə başlayan Prezident İlham Əliyev ən doğru zamanı gözləyərək ən çətin anlarda addım-addım irəlilədi. İlk öncə Azərbaycan ordusunu gücləndirən Ali Başkomandan digər tərəfdən dünya arenasında təkrarsız diplomatik bacarığı ilə ölkənin siyasi, iqtisadi infrastrukturunu daha da artırdı. Beynəlxalq arenada ifşa olunmuş təcavüzkör Ermənistan tarixi səhvini təkrar edib 2020-ci ilin sentyabr ayının 27-sindən etibarən cəbhə boyu təxribatı əl atmaqla Azərbaycan ordusuna və yerli əhaliyə iri çaplı silahlardan atəş açmağa başladığı anda bütün Azərbaycan xalqı İlham Əliyevin arxasında tək ürək olaraq yumruq kimi birləşdi. Prezident, xalq, ordu birliyi Qarabağın azadlığına doğru 44 günlük yola çıxmağa zəmin yaratdı. Bu yolda Ali Başkomandanın rəhbərliyi altında Azərbaycan hərbçisi Qarabağın qəhrəmanlıq dastanını yazdı. Müharibə vaxtı istifadə olunan taktika və ən müasir texnoloji silahlar dünyanı heyrətə gətirdi. Şuşa əməliyyatını qələbəmizin zirvəsi adlandıran Prezident deyir. Şuşa düşməndən azad olunandan sonra düşmənin beli qırıldı. Düşmən təslim olmağa məcbur etdi. Şuşanın azad edilməsi tarixi hadisədir. Bizim ordumuz, qəhrəman evladlarımız dağlardan, dərələrdən, meşələrdən, cığırlardan keçərək, sıldırım qayaları qət edərək, qayalar vasitəsilə dırmaşa-dırmaşa Şuşaya qalxaraq orada Əlbəha döyüşündə düşməni məhv etdi. Şuşa zəfəri ilə xalqımızın ümummilli lideri Heydər Əliyevin vəsiyyətini yerinə yetirən, xalqına baş ucalığı gətirən, prezidentliyi dövründə torpağı geri qaytaran rəhbər kimi qalib sərkərdəyə çevrildi Prezident İlham Əliyev. Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin dediyi, mənim axıra çatdıra bilmədiyim tali yüklü məsələləri, planları, işləri sizin köməyiniz və dəstəyinizlə İlham Əliyev başa çatdıra biləcək. Mən ona özüm qədər inanıram və gələcəyinə böyük ümidlər bəsləyirəm sözləri özünü doğrultdu. İlham Əliyev bu müjdəni dahi liderin məzarına gedərək ilk onunla paylaşdı. Ardından isə böyük qürur və sevinclə 30 illik torpaq həsrəti ilə yaşayan xalqını açıqladı. Xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdi. Şuşanı azad etdi. Bu böyük qələbədir. Bəşərlərimizin ulu öndərin ruhu şaddır bugün. Gözün aydın olsun Azərbaycan. Gözün aydın olsun dünya Azərbaycanları. Tarixin ən şərəfli çağını yaşayan, bütün varlığı ilə öz prezidentinin çıxışlarını, tweetlərini böyük həyəcanla gözləyən Azərbaycan xalqında xoş xəbər eşitməyin alışqanlığı yarandı. 44 gün boyunca sadəcə müharibəni yönəltmirdi Ali Başkomandan. Həm də dünya mediyası və xarici ölkə jurnalistlərinə heç yorulmadan müsahibələr verir, hazır cavablığı və siyasəti ilə dünyanı heyrətə gətirirdi. Kəlbəcər, Ağdam, Laçın tək bir güllü atılmadan, itki verilmədən Azərbaycana geri qaytarıldı. O tarixi anları canlı yayında bütün dünya izləyərək Azərbaycan xalqının nələrə qadir olduğuna bir daha şahidlik etdi. İllərlə həsrətində olduğumuz o torpaqlara Müzəffər Ali Başkomandan kimi qayıdan Prezident İlham Əliyev "Mən gəldim, buradayam," dedi Paşinyana. Azərbaycan multikultural və tolerantlıq dəyərlərinə daim dərin hörmətlə yanaşan nümunəvi ölkələrdən biridir. Ermənilərin heyvan saxladığı məscidə ayaqyalın daxil olaraq milli mənəvi və multikultural dəyərlərə, dinə hörmətlə yanaşan cənab prezident öz xalqı ilə yanaşı Azərbaycanda və ölkə hüdudlarından kənarda da yaşayan xalqların sevgisini bir daha qazandı. Düşmənin belə güvənini qazanmağı bacaran prezidentin "Bizim erməni xalqı ilə problemimiz yoxdur" açıqlamaları Ermənistanda müsbət qarşılandı və Qarabağda itkin düşmüş oğlundan xəbər ala bilməyən erməni qadını İlham Əliyevə səslənərək kömək istədi.
daim xalqının yanında olan Prezident İlham Əliyev 1 milyon qaçqının üzərindən qaçqın adı statusunu götürərək Azərbaycan xalqını qələbəyə çatdırdı. Bir zamanlar Cıdır düzündə Paşinyanın yallı getdiyi Azərbaycan torpaqlarında İndi artıq Azərbaycanın fatihi, qələbəni bizlərə yaşadan Ali Başkomandanımız öz xalqı ilə birgə bir sıra mühtəşəm tədbirlərdə iştirak edir. Beləliklə də Azərbaycan xalqı Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə bütün dünyaya birliyini, gücünü, haqq səsini sübut edir.